Yaxşı, bir sakit de, bir sakit görəyim. Bizi çok güzel karşıladılar. Geçen gün Sovetski sakinleri evlerine ayrılan kompensasiyaların az olmasına dair aksiya keçirmişdiler. Bugün etirazçıların bir qismi 1-ci vice-prezident Mehriban Əliyevanın qəbulunda olublar. Həmin görüntüləri və vətəndaşların fikirlərini sizlərə təqdim edirik. 50-dən çox yazıldı bu olub deyənə. Bizə dedilər 4-cü gün nömrə verdilər. Zəng eləyin biz sizə cavab verəcəyik. Mən dedim ki 5-10 ildən sonra bizim bu cəmaət hansı ki indi pul qazanıb ev kirəsi verə bilirik. 5-10 ildən sonra bizim o gücümüz olmayacaq. Biz küçələrdə, parklarda qalacağıq. Bəlkə elə deyil inşallah. Ona görə də dövlətdən biz kömək istəyirik. Çox sağ olsunlar qəbul edənlər də kim də indi nə münasibət göstərəcək onu bilmirik. Biz onların yerinə heç nə deyə bilmərik. Amma bugünkü gündə mən orada necə qəbul olundumsa çox razıyam. Çox həddindən artıq çox gözəl günlər. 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 Bir də 1250-dən hesablanır. Bizim 1250-dən hesablanır. Bizə cavab deyəcəklər. Nəsə cavab deyəcəklər. Sonra bizdə qrup yaradılır. Səndə də var? Qrup yaradılır qızlar. Bütün millətə mənə nə dedilərsə, mən qızlarımıza xəbər verirəm. Siz də qrup yaradın ki, bu cəmanət sizdən xəbər verir. Amma sən bir də mənə düşərsən də. Yəni bir-birimizlə əlaqə saxlayalım. Nə qrup üçün? Bəli. Haçan qəbul eləyəcəklər dedilər? 4-cü gün qəbul eləyəcəklər bizim. Allah köməkliyinə inşallah yaxşı olar, işimiz yaxşı olar. İnşallah. Çünki prezidentimiz dalımızdadır, xanımımız dalımızdadır. Onlardan başqa kim heç kəsə kömək qəbul haqqında? Qəbul haqqında narazılığımız yoxdur, razıyıq. Ümumiyyətlə, dövlətimizdən razıyıq, hər şey. İlham Əliyevdən də, prezidentimizdən, Mehriban xanımdan da sağ olsun. Ancaq heç olmasa bizim bu kvadrat məsələlərimizi, pul məsələlərimizi bilə həll eləsinlər. Çünki orada çoxsunun 15 kvadrat, 20 kvadrat, 25 kvadrat hamısı evləri. Çoxsu da ki, bütün köyün evlərdə hamısında 90 cm, 80 cm. Sizin də kvadratınızdan kəsmişlər xanım? Bəli, kvadrat.